İki balası var. Kızı dünen yoksun ağayın. İmtihandan Bakı götürmüştü. Gelip ki sen bana zeng gelip ki Şergi'ye rehimli. Belki de jurnalistler eşi dersiniz. O jurnal var siz deyin adı. Ondan imtihan götürüptü. Götürüp demeli ela çıkıp. Birinci yere çıkıp Şirvan Mektebi 21 nömrəli mektepte okuyor. O bunun balasıdır. Evsiz eşiksizdir. Benim adıma ev varmış. Babayla nenem koy kalsın. Ama bu ayrı tesarifattır. İki balası var. Buna düşmalıdır ki mektep kim? Bu yaşımda babasıyla ben aparıp getirirəm bunun evladını. Biri 3'de okuyor, biri 2'de okuyor, ay bala. Bana kömeğini yenemir. Kaşkın kol var, fahrettin. O koymadı bunu, yazdı benim üstüme. Ne inirsen benim üstüme yaz. Benim 70 yaşım var. Çörek pullarımı da kesildiler ki en vermiş İsa. Ama bunu evi yok. Kaşkına hürmet edin. Allah hürmet edin. İki de balası. Vallahi billahi yoklayabilirsiniz. 21'de bunun evladı birinci yere çıkıp imtihan verip birinci, üçüncü sınıf denemezsin. Siz kimi çekirsiniz? Hanım, bizi niye çekirsiniz? Koç versin. Hay bana. Allah canınıza sağlık. Seçsinler de sevip çekirler. İndi de deyin ki, gel Eldar'ın yanına. Gitmişim dün Şirvan'da payladım. Hürmetli dostlar, izleyiciler. Videoları paylaşın. Hay bana ver de buna ver. Prezidentimiz deyir, əlillere hürmet edin. Ne tər hürmet edirsən? Üçüncü sinif bir tək kızı, ikinci sinif oğlu. Birinde bu yazıqdır. Ben öldüm. Bəs bu ne tər aparıb getirəcək o uşağı? Hanım, bununla bağlı arasında müracaat etmişsiniz mi? Bununla bağlı arasında müracaat etmişsiniz mi? Ben, bura, kaçın koma, Eldar'ın qəbulunda olmuşam. Bana deyir ki, ne təsərrüfat. Torpaq alırsan təsərrüfat. Dokumentler heç əlimdən alıb baxmadı. Fahrettin'in dediğin dedi. Bu kağız gəlibdi ki güya kəmisiyyənə buna baxarlar. İndi gətmişəm bura. Görək nə dəyəcəklər. Burada nə dəyəcək? Baba budur. Yüreğe gedir. Epilepsiyası mı? Epilepsiyam var. Dalağım çıxıb apres olmuşam. Şirvandan buna mən şey verir. Eşe doktor. Dermanlar verir. Dünenler anlamışsa da atırsın. Seni kim bırakır seni? Dünenleri de... Az kaldım öldürem oğlanı. Yaxşı. Artık söz danışma. Allah canları sağlasın. Xəstədir. Xəstədir bala fikir vermeyin. Başına dönüm. Bunu maşın tutup bu 130 manat alır. 50 manat maşına verip bunu getirmişəm bura. Mənə lazımdı. 3 dəfə mən bura gəlib getmişəm. Mən bunu neyinir? Bunun bütün dokumenti məndədir. Aç bax da, Eldar müəllim. Aç bax, buna ev ver. İkinci qrup, sal kəmisiyi. Gör bu harda yaşayır. Son ola nə dedi sizə bu günləri? Bu günləri hərə qəbuluna girə bilməmişəm. Hələ girməmişəm. Şirvandan gələn millət var içəndə. Yaxşı. Birinci qrup həllidir, elə bilmək ki, evi yanıb, baxan yoxdur. Harada yanıbdır? Nə də? Nə qədər qeydiyyətindədir, elə bilmək ki, bax, bir də yanıb. Oktyabrın 7-si yanıb, elə bilmək. Birinci qrup həllidir, xəstədir, nə vəziyyətdədir. Qardaş, anam ölür, elə bilmək ki, qardaş bazı yaşayırlar. Heç hansın indi ev verən yoxdur, hara gedirib baxan yoxdur, indi qəbula gəlmiş. İndi harada yaşayırlar? İndi elə bilmək ki, məsələn, biri mən aparmışam, bir otağım var. Dostlar, paylaşın videolarınızı. Daha çox vətəndaşlar. Tədərsən aparmışıq, elə bir yerləşmişik. Nə vəziyyətdədir? Qız elə bilək ki, qıçalarla kariyas qaradı, yeriyə bilmir elə bilək ki. Əlidir, birinci qrup əlidir elə bilək ki. Nə vəziyyətdədir, neynirik, baxan yoxdur, hər yerə gelmişik. Bizim çəkilərimizi, videolarımızı çəkildik. Mehribana da elə bilək ki, məhz göndərim ki, telqram alırmışam. Neçə dəfə qəbula gəlmişəm, elə bilək. İndi baxan yoxdur, neynirik, nə ayrıqsa şeyləm, yenə qəbula gəlmişəm. Neçə vaxtı qəbula gəlib gedirsiniz? İki dəfə, üç dəfə gəlmişəm, neçə dəfə mehriban elə bir qəzada məhz gəlmişəm. Telegram alırmışam, Heydər Əliyev sarayında elə bilək də Heydər Əliyev sarayına qəbula getdim. Mehribanı qəbula. İndi baxan yox qadar. Birinci qrup həyatı o şəxsi də var. Girin, girin. Hatıma.
Sen görürsün vəziyyətdə qadın. Ha, çıxın. Anam, bak, görürüm bu vəziyyətdə. Anam rəhmətə gəlir, hələ hər ini çıxmayır hələ anamın. Bununla yaşayır, deyirəm nəyəcə. Qardaşım da orada yaşayır. İndi baxan yoxdur. Nə qədər çöllərdə qaldılar. Haradan məcbur keç qızı sağlı? Şey, Teymur. Ay Teymur. Ha, bəyin qızı. Niyə qanını bağlayırlar ki? Buyurun bəyin. Ha, deyə orada xanımı üstünə. Çəkiliş burada tərəfə. Təzlik göstərirəm sənə. Harada, harada. Çəkmə. Heç çayt eləmir, çəkmə. Başqa məsən qaldım, ay Teymur. Bir dəqiqə gəlir. Görün burada bir ev məsələsi düzəlir. Düzəlməsə 100 il məni yerin yanına gedir. Bu ikinci qrup. İkinci qrup əlilə baxan yox. O xan sənə verir. Xan sənə verir. Xanım məndə nə istədi? Dedə harda yaşayırsan? Bir də kimin? Hə, paxtadır, paxtadır. Cimi belə qoyur, satır. Gedib evi olanlara da satır. Mənim evim var, qoca kişiyəm, qoca arvad. Nə satır? Yalan danışma, satır. Heç kəs satmıyır. Bu il 26 il sətin birilə düzəldə bilməz. 26 il satıb yerlə bu gələn işləyir. Qoyun işləsin. Yox, bu iş şans işləyir. Röşen Rızay işlemiyor. Röşen Rızay yetkendi. Yoktu. İkinci grup. Röşen'i ben tapabildim. Hiç neyim dedi yani. Ben Röşen'in kabuğuna girebilirim ben. Sizin problemleri hala. Çünkü hava gelirim beni Eldar'a salınlar. Ben Zizdemir'de yaşıyorum. Zizdemir'de. Eldar'a salınlar. Ama nöbemi gözlüyorum. Ne bak verilecek mene de verilecek. Verilir. Sizce itiraz eleme, şikayet eleme esassızdır. Ay kızım. Faratlı satır. Faratlı. Kızım. Kızım. Hiç kimse satmıyor. Yalan kızım. Ay kızım. Röşen'in kabuğuna girebilirim. Biz çöllerde kalmışız. Röşen'in kabuğuna girebilirim. Altı nefer çöllerde. Çöyden beşini çıkardıklar beni. Yani şarkı etkiler mi ki? Tuttular. Ne o? Hamız evi soğuk sattı. Altı nefer çöllerde. O yalan danışmıyor. Olmaz tanıdık ha. Yaxşı. Biri deyir satır, ikisi deyir. İkisi deyir satır, biri deyir. Yaxşı söz bilmirəm. Aha. Mənim evimə qaçın girib. Aha. Nə ki, mən qərarı da var. Aha. Prezidentə məktubu telegrama vururam. Prezident qəbul eləmir mənə. Mehribanın yanına gedirəm, qəbul eləmir. Bunlar nə iş oturublar orada? Nə səbəb oturublar da? Vəzifəsindən istifadə edir, oturublar. Mənim adım Kamildir. Nəcəbov Kamil, gülüş olmaq. Sıfra Mənim yerimə qaçın girir. Neçənci ildə? Neçənci ildə girir? 93-də girir. Aha. Məhkəmənin qərarı çıxarır. Məhkəmə deyir ki, qaçqına sual verir ki, niyə? İki dəfə gedibsən qaçın qoluma. Aha. Bir hazır edib oturubsan. Hazır edib oturubsan da başqa dönür. Və siz harada oturmalısınız? Və siz harada oturmalısınız? Havarda. Prezidentimiz düz hərəkət eləmir. Şəxsən üzünə verir. Siz gəlsin. Siz nə? Mehribanın da qabılında görmüşəm. Nümayəndələri qəbul edir. Mehriban oturub stul zənnət edir. Prezident oturub stul qəbul edir. Haqsız, ədalətsizdir hökumətdir. Mənim can qoymuşam. Mənim atam müharibədə gedib hələk olub. Ata üzü görməmiş. Başına dönür. Aqsaqal, siz nə düşünürsünüz? Bunda problem dövlət qurumlarındır yoxsa prezidentin? Hə? Prezidentin fərmanıdır. Prezident fərman verib ki, indi məhkəmə nə qərar verib? Məhkəmə də boşalsın. Boşalsın icraçılar. İcraçı həll eləmir. Deyir prezidentdən qorxur. Niyə? O nə demir? Prezidentdən qorxur. Məhkəmənin qərarı var, icra edir. Mən də səndən razılaşıram. Bax, burada sənədlər var burada. Hamısı məndədir. Bax, neçə, bax 50 dəfə getmişəm. Bura gəlməkdə məqsədiniz nədir? Mən gəlmişəm ümmi tələb edirəm bunlardan. Hə. Mənim evim boşaldır, xahiş edirəm. Bunlar da atval verir mənə. Aha. Evimiz yoxdur. Şümqayətdə də ev tikirik. Məktublar gəlir mənə, bu da mənə məktub. Şümqayətdə evlər tikirik. Məktub cibimdədir. Qabıdan ev tikirik. Hə, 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 danış. Danış da, məktublar. Mənim dediyim odur ki, mənim evim boşalmalıdır. Məhkəmənin qərarı ilə. Eviniz hardadır? Hardadır? Şurakhanı rəhəmdə. Qaraşıqda. Tətəli 17-də. Başqa ağanız var. Özünüzü təqdim edirik, kimsiniz, haqqınız? Təzə gəlin. Bir dəqiqə, dayı, bəyini çəkək.
Özüm adım zatladı. Aparsın şahı sen. Bizim Turan 73 yaşında evine çıkmış dövbede kazalı yatakhanda yaşamaz bu çözümler çözümlerdi. Bizim bize bir bakar bu çıkışında dedi ki üç dövbede kazalı yatakhanda yaşamaz bu çözümler çözümlerdi. Ancak bizim bina Bakı şehri Binəqədirayın Azad Gərəbəli küçəsi dərmədir. 4 nömrəli məzmur çözüm yatakhanası. Fövqəladə Hallar Nazirliyi birinci qəzarlar verir, hələ də gəlib çözümlerdir. Bak budur, sualımızdır. Harda məcburi köçkünüsünüz? Orada hər yəndən məcbur köçkün var. Füzul var, Azam var, Cəbrəl var. Binadır, 5 mərtəbə bina. 5 mərtəbəli bina. Füzul, fevral keçən ayın fevralda, fevral ayının birində mənim binamdan köçürdüblər. Birinci mərtəbdə bu. 2-dən köçürdüblər. 5-dən köçürdüblər. Bunlar qaçqın işə getmək istəmir. Mən, bak işte, Paşa danar. Gündə doğurlar, məhkəmə qərarı ilə boşanırlar, aylı ev alırlar. Qobuda neçəsi alıb. Qobuda bu yaxınların... O nə sənətlərdir dayı? Bak bu, mənə məktub gəlib. Bak bu məktub, boşalınmalıdır, hacansa boşalınmalıdır. Göstərər sizə. Məhkəmənin qərarını göstərir. Mən sizin evdə oturan baxdığında evlərin gəlib tələ bilənirlər. Yox. Yok. Yok. Hazır olsun. Baba baba mektuplar bende gibi oldu. Gel oldu. Alo. Mehkemenin kararı baba baba. Tamam. Dert dert konuşun. Telaşlı ses yok. Ben çağırdım mehkemenin kararı. Baba bu Avrupa Mehkemesi'nin kararı. Avrupa Mehkemesi'nden kararı. Abi. Baba bu. Haçanlıkta ne oldu? Bundan böyle icra olunmuyor da. Ben icra olunmuyor. Baba məhkəmə. Ha. Gel de göstereceğim. Gel. Ne Salam. Bu şikayetlerle bağlı ne diyebilirsin Məlim? Bu evlerin verilmemesi. Qaçqınları da məcbur köçürürlər işlər. Biraz uzadan səsi. Bəli, uzadan. İbrahim Mirzəyev, qaçqınları da məcbur köçürürlər işlər Dövlət Komitəsinin mətbuat xidmətinin rəhbəri. Bu günləri siz yaxınlaşmışsınız komitədə. Müəyyən şikayətçilər olubdur. Bizə çox sağ olun ki, müraciət elədiniz. Biz dərhal araşdırdıq yerində ki, vətəndaş nəyə görə evlə təmin olunmuyordu. Və müraciət elədiyiniz adamın məlum oldu ki, adında ev var və evində ad olan insanlara ev verin, yəni məcbur köçkünlərə ev verin. Ona görə mən sizə konkret olaraq həmin adamın adını deyirəm ki, Rəhimova Şərqiyə xanımın adına Marif Aydınov küçəsi 112 A'da şəxsi mənzil var və ona görə də onun oğlu evlə təmin olunur. Və ümumiyyətlə evlərin verilmə prosesi necə həyata keçirilir? Bir daha deyim. Əsasən hansı ki qəsəbələr hazır olduqda olmamışdan qabaq müəyyənləşdirilir ki, ən ağır vəziyyətdə hansı ünvanlarda yaşanılır. Komitədə bununla bağlı işçi qrupu var, komissiya var. Həmin komissiyadan yaxınlaşılır həmin ünvanlara. Orada yaşayan insanların adına ev var mı, yox mu? Ümumiyyətlə, qanunla müvafiq formada onlara ev düşürmürlər, aydınlaşır. Təbii ki, həmin ünvanlarda bəzən elə olur ki, adında qutcası olan şəxslər də olur. Onlar evlə təmin olunmadığı halda və yaxud deyək ki, Füzuli rayonunda məcburi köçkün kimi Bakı şəhərində gəlirdi, amma onun deyək ki, kəndi işğal olunmuş kənd deyil. Bu halda biz evlə təmin edə bilmirik. Təbii ki, yaşadığı kənd işğal olunmaz. Və yaxud onun adına qutca olduğu halda biz evlə təmin edə bilmirik. Ümumilikdə
dövlətin, ölkə başçısının bununla bağlı ciddi tapşırıqları var. Məcburi köçkünlər üçün yenə də böyük qəsəbələr tikilir, hazırlanır. Keçən il təxminən 6000 məcburi köçkün evlə təmin olundu. Bu il cənab prezidentin, möhtərəm cənab prezidentin tapşırığına əsasən 7000-dən biraz artıq məcburi köçkün evlə təmin olunacaq inşallah. Mən sizin vasitənizdən istifadə edib hamısına demək istəyirəm ki, narahatçılığa ehtiyac yoxdur. Bütünlərin komitə tam olaraq şəffaf şəkildə işləyir və çalışırıq ki, daha çox ehtiyac olan insanlar, kimlərsə biz onları müəyyənləşdirək, onları evlə təmin edir. Vətəndaşlar qeyd edir ki, orada iki vətəndaş qeyd etdi ki, pul alıb ev verirlər. Bu nə dərəcədə doğrudur? Bu vətəndaşın iddiasını müvafiq qurumlara yönəldə bilər. Belə bir şey qeyri mümkün. Amma burada bağlı müvafiq orqanlar var, yəni müraciət edilir. Araşdırılar, əgər elə bir hal varsa da öz cədasını. Bəli, deməli biz orada iki dənə qadın idi, iki qadın, bir də oğlu idi qadını. Onlar şikayət edilir və onlardan başqa digər bizə sakinlər də yaxınlaşdı orada və ev verilməməyinlə bağlı şikayət edilir. Bunun da bağlı nə deyə bilərsiniz? Yox, bu konkret sual deyil. Asiyyata hansı yuvarla gedir, hansı vətəndaşdan gedir? Mən sizə ümumi bir yanaşma deyil, özümüz müəyyənləşdirmişik. Bizəni Bakı şəhərində 23000-dən yuxarı, 24000-ə yaxın çox ağır vəziyyətdə yaşayan məcburi köçkünlər var, hansı ki onlar yataqxanalarda, inzibati binalarda yaşayırlar və həmin insanların köçürülməsini biz birdən-birə həyata keçirə bilmərik. 24000 ailə, 24000 yaxın ailə kifayət qədər sadədir. Ona görə də bunlar mərhələli şəkildə köçürülür. Daha ağır vəziyyət. Şikayətçilərdən biri bizim köçürülmə obyektində deyil hələ. Yəni köçürülmə obyektləri daha ağır vəziyyətdə olan yerlərdir. Onlar köçürüləndən sonraki mərhələdə həmin siz dediyiniz ünvanları biz inşallah köçürməyi nəzərdə tuturuq. Oldu, təşəkkür edirik. Buyurun. Başqa sualınız var? Sağ olun, çox sağ olun. Hal-hazırda Qaçqın Kovu Mətbuat Xidməti katibi ilə müsahibə aldıq və o bildirdi ki, özünüz də eşitdiyiniz kimi Bakı şəhərində 26000-dən yaxın qaçqın var. İlk öncə ən çox qəzalı vəziyyətdə olan yataqxanalar, məktəb binaları, onlar köçürülür. Ondan sonra digər vətəndaşlar və bununla bağlı da Prezidentin sərəncamı da var, çox ciddi tədbirlər görürlər, işləyir. Oldu, sağ olun dostlar. İndi şikayətçilər olduqca biz sizlərə çəkib, nə deyə də çəkib ışıqlandırmağa cəhd edəcəyik. Hal-hazırda gördüyünüz kimi polis maşınları da durub, bizim jurnalistlər. Qaçqın.com